18 iyun Azərbaycanda Milli İnsan Hüquqları Günü kimi qeyd olunur. Buna görə 2020-ci il 18 may, 18 iyun tarixləri ölkədə İnsan Hüquqları Aylığı elan edilir. Bu dövr ərzində ölkədə baş verən və insan hüquqları pozuntusu hesab olunan hadisələri təqdim edirik. 25 may D18 hərəkatının sədri Ruslan İzzətli səhhəti ilə bağlı ciddi əsaslara görə dinc dövr üçün hərbi xidmətə yararlı hesab olunmasa da hərbi xidmətə aparılıb. 1 iyun Bakı Dövlət Universitetinin tələbəsi Rüstəm İsmailbəyli Təhsil Nazirliyi yönündə aksiya keçirir. Onun məqsədi karantinlə bağlı olaraq tələbələrdən ödəniş tələb edilməməsi və imtahanların ləğvi idi. O və digər fəallar Təhsil Nazirliyi yönündə tələblərini səsləndirən zaman saxlanılır. Fəallardan 6 nəfər 100-200 manat cərimə edilərək sərbəst buraxılır. Təşkilatçı Rüstəm İsmailbəyli isə 15 sutka inzibati həbs olunur. 2 iyun Rüstəm İsmailbəylinin həbsinə etiraz olaraq gender aktivisti Gülnara Mehdiyeva Təhsil Nazirliyi qarşısında aksiya keçirir. Polis zorakılıqla Gülnara Mehdiyevanı, ona dəstək üçün gələn fəal Rəbiyə Məmmədovanı və hadisəni işıqlandıran jurnalist Nərgiz Absalamovanı saxlayır. Onlar polis bölməsinə aparılıb, bir neçə saat sonra sərbəst buraxılır. 7 iyun Sərt karantin rejimi zamanı Yasamal rayonu Dadaş Bünyəzadə küçəsində yaşayan sakin karantin qaydalarını pozduğuna görə saxlanılır. Bu zaman polisin onunla kobud rəftarına etiraz olaraq binanın digər sakinləri polisin üstünə zibil atır. 8 iyun Səhər saatlarında Çevik Polis Alayının 100-dən çox əməkdaşı həmin binada əməliyyat keçirir. Onlar binanı mühasirəyə alıb və bloklara daxil olaraq sakinləri evlərindən zorla, bəzilərini isə hətta çılpaq halda evindən çıxarıb, döyərək polis bölməsinə aparır. Əməliyyat zamanı polis 11 nəfəri saxlayır və onlara şiddət göstərir, sakinləri isə təhqir edir. Saxlanılanlar isə 15-30 sutka arası inzibati həbs cəzası alır. 9 iyun Gənc fəal və keçmiş siyasi məhbus Qəsi İbrahimov Yasamalda baş verənlərə etiraz olaraq Bakıda yaşadığı evin damında Bəs də əyildin, susma, sən də din plakatı asaraq etiraz aksiyası keçirir. Polislər plakatı götürüb fəalı həbs edir. Məhkəmə onu xırda xuliqanlıqda ittiham edərək 50 manat cərimə edir. Həmin gün Yasamalda əməliyyat zamanı saxlanılan Kərim Süleymanov sərbəst buraxılıb və ona işgəncə verildiyi məlum olub. 16 iyun Daxili İşlər Nazirliyinin qarşısında polis zorakılığına son adlı etiraz aksiyası zamanı iştirakçılar və təşkilatçı Nərmin Şahmarzadə saxlanılıb və həmin gün sərbəst buraxılıb. 18 iyun AXCP-nin qadın fəalları polis zorakılığına son şüarı ilə Səməd Vurğun Parkı yaxınlığında aksiya keçirib. Ona yaxın fəal saxlanılıb. Saxlanılar arasında jurnalist də var. Onların hər biri sərbəst buraxılıb. Aha, aha! Tamam, tamam. Tamam, tamam. Tamam, tamam. Tamam, tamam.